Allah subhanahu və teala istəyir ki, qulu onu daim təzim etsin. Daim təzim etsin və uca tutsun. Və Allah Teala insana ümumiyyətlə həyatında, elmində, onun ruzisini, həmçinin və bütün xeyirləri insana bəxş edir onun qəlbində olan ixlasına görə, Allahla səmimiyyətinə görə, sadiq qaldığına görə. Və bir insan öz dərəcəsini Allah qatında bilmək istəyirsə, öz ixlasına baxsın. Bu ixlas da, dəfələrlə danışmışıq, çox ağır olan məsələlərdəndir. Görsən, hər adam onunla bağlı olan əməlləri edə bilmir. Və təbii ki, hamımızda müsəlmanda ixlas olur, yəni əsas var, ixlasın əsli. Lakin ixlasda insan fərqlənir. Görürsən, kimisində az olur, kimisində çox olur. Yəni, qəlbi əməl olduğu üçün fərqlənir bu. Necə ki, başqa əməllər, məhəbbət, yəni sevgi, qorxu, təvəkkül. Yəni, qəlbdə fərqləndiyi kimi, yəni, ixlas da fərqlənir, azı çoxu. Ona görə insan fikir verməlidir buna. Və həmçinin mühüm məsələlərdən, hansı ki, bilinməsi vacibdir. Allah Teala bəzən insanlara müəyyən şey öyrədir və bəzən öyrədmir. Və bəzən namaz qılanlara müəyyən məsələləri başa salır ona, ibadətin incəliklərini öyrədir və bəzi insanları isə qafil edir. Ona görə də bu mövsümlər ki, var Ramazan mövsümü və ya həc mövsümü, belə mövsümlərdə yəni, insanlar müxtəlif girirlər. Müsəlmanlar bu mövsümləri müxtəlif qarşılayır. Və bəzi müsəlmanlar, məsəl üçün, Ramazan mövsümünü, yəni, ibadəti qaytarır özünə. Yəni, öz sağlamlığına, öz sihhətinə, öz malına arxayın olub, Allah Teala ibadət edir. Və elə bilir ki, yəni, hər şey yəni, onun bədəninin sağlamlığına görə və sihhətinə görə ibadət edir Allaha. Yəni, bu kimi fikirləşir. Yəni, məsələn, sağlamamsa, heç bir problemi yoxsa, yəni, 100-100 Allah Teala ibadət edəcəm və oruclarımı tutacam və bununla da qutaracaq. Və bəzi insanlar bu məsələni belə başa düşmür. Belə başa düşür ki, yəni, bu güc və qüvvət Allaha aiddir. Allah Teala müvəffəq eləməsə, yəni, bu ibadətləri eləmək mümkün deyil. Və sələflər də, Allah onlardan razı olsun, Amin. Belə mövsümlərdə, yəni bu mövsüm gəlməmişdən qabaq, görürsən ki, Allahdan onu o mövsümə çatdırmaqlarını istəyərdilər. Birincisi, ilk növbədə. Və deyərdilər ki, Allahım bizi bu mövsümə, bu aya, bu günə çatdır. Və sonra ay gələndə yenə dua edərdilər. Deyərdilər ki, Allahım bizə güc və qüvvət ver, bu ibadəti yerinə yetirək. Bizə güc və qüvvət ver, bu ibadəti yerinə yetirək. Hətta nə qədər sağlam olsalar, nə qədər gücləri, qüvvətləri olsa, yəni buna arxayın olmayıb, Allah Teala'dan istəyərdilər ki, bizə güc və qüvvət ver. Və həmsinin ay çıxandan sonra, misal üçün, yenə dua edərdilər ki, Allahım, sən bizə bu ayda ibadət etməyi müvəffəq etdin, necə müvəffəq etdinsə, elə də bizdən qəbul et. Yenə Allah Teala'ya həval edərdilər. Belə insanlar da var və təbii ki, bu cür olanlar yüksək məqam sahibləridir. Və insan da gəlir bu cür olsun, yəni özünün sağlamlığına, özünün qüvvətinə arxeyin olmasın. Çünki o qədər insanlar var ki, görürsən, hər cürə şəraiti var, hər cürə misal üçün sağlamdır, nemətlər var. Və lakin yəni, dua eləmək ki, Allahım qəbul et, Allahım müvəffəq et, xatirinə belə gəlmir. Xatirinə belə gəlmir, sanki arxeyindir ki, özündən Allah Teala mən həyat verib, ibadət edirəm və qəbul edəcək. Ona görə bu cür fikirlərdə xali olmaq lazımdır. Və sonra mühüm məsələlərdən qardaşlar tənbih edin. Görürsən, çox soruşurlar və deyirlər ki, yəni bu ciddi məsələdir yəni. Çox soruşurlar və deyirlər ki, bizim əhali, bizim millət güya ki, belə deyək,
Küfrün bir növü var. Küfrün bir növü var. Deyirlər, küfr-ü iraq deyirlər buna. Üz döndərmə küfrü. Və dəfələrlə soruşurlar, yəni bu ehtiyac olduğu üçün qeyd edirlər. Və hətta bilinsin, Allah talını istəyirəm ki, eşitəndə üçün faydalı etsin. Küfrün bir növü var, küfr-ü iraq deyirlər buna. Üz döndərmə küfrü. Və bu addan bütün milləti, yəni bizim milləti müşrik adlandırırlar. Yəni qeyri-müsəlman. Küfr-ü iraq adından. Yəni üz döndərir. Qəbul eləmir. Küfürdür. Və qeyd edim, birincisi, yəni bu söz səfihdən çıxar, qardaşlar. Avam. Niyə? Səbəbi də odur ki, biz də yaşayırıq bu ölkədə və başqası da, sən də, o da. Biz də bilirik bura halını. Bu cəmaata küfr-ü iraq adı verib İslamdan çıxarmaq səfihlikdir. Onun üçün ki, küfr-ül iyaradı təyin eləmək çox çətin bir şeydir. Küfr-ül iyaradı, üz döndərmə küfrünü təyin eləmək çətin bir şeydir. Niyə? Yəni, sən haradan bilə bilərsən ki, buranın cəmaatı küfr-ül iyaradı, məgər düşüb bir-bir qapılardan soruşmuşsan, bir-bir düşüb soruşmuşsan ki, buranın cəmaatı üz döndərib İslam dinindən və ona küfr-ül iyaradı adı verib çağırmışsan İslamdan, çətindir təyin eləmək. Bu söz ancaq avamdan çıxar. Yəni, İslam dininin məqsədini bilən adam, Allah və Rəsul nə istəyir bizdən bilən adam belə söz danışmaz. Buna alimlər deyilir, tələsmək. Tələsməkdir bu. Təyin eləmək çətindir, vallahi, küfrlə yaradı. Ola bilsin içində bir-iki nəfər olsun, nisbi söhbətdir yəni. Bir-iki nəfərin olmağı ilə milləti küfrlə yaradı adı verib İslamdan çıxarmaq olmaz. Aydınmı, qardaşlar? Və Şeyx Albani Rahimovla, yəni mən özümdən danışmıram. Şeyx Albani Rahimovla soruşurlar, Saudiyada olanda Ciddədə soruşurlar, deyirlər ki, belə bir şey var, küfr-ü iraq var, şirk edirlər, üzü. Bu məsələlər soruşanda Rahimovla deyir ki, deyir, məsələ təfsilatı var. Təfsilatı var, gələk təfsilatınla başa düşəsən və hətta düzgün məsələlər 30 lira bilirsən yerinə. Ona görə Allah subhanahu və teala bu kimi məsələləri örgədir, düzgün başa salır, kimə ki xeyir istəyir. Vallahi nə qədər insanlar var ki, belə məsələlərdən, bu incə məsələlər ayırmaqlardan qafildirlər və tələsiblər, düşüblər şübhələrə. Və Şeyx Albani soruşurlar, rahimahullah, Ciddədə olanda və deyir ki, bu məsələ təfsilatı var. Misal üçün, bu ölkədə, Saudiyada, hansı ki, bu ölkədə təvhid yayılıb, bir mənalıdır, ikinci bir şey yoxdur. Muhammed ibn Abdülvahabın dəvəti yayılıb, gecə və gündüz. Burada eşidilir ki, Allah Taala şərik qoşmaq olmaz. Ər-Rəhmənu Ali Arş-ı İstiva misal üçün, Rəhmən Ərş-ı İstiva etdi. Belə bir yerdə kimin gəlib yerli cəmaatın, istər qeyri-yerli cəmaatın, əcnəbilərin orada olub, bunu inkar etmələri onlara üzr yoxdur, deyir. Niyə deyir? Çünki gecə və gündüz bunu eşidir, toxuda eşidir, deyir. Yəni, söhbət Saudiyyə Ərəbistandan gedir. İstəyir yeri cəmaata aid olsun, istəyir qıraqdan gələn cəmaata, ora üçün. Oradadırsa, oradadırsa insan, onun üçün üzr sayılmır, deyir. Belə toxiddə, əqidə məsələlərinə cahil olmaq üzr sayılmır. Və sonra izah eləyir, İordaniyada olanda. Soruşurlar ki, ya şeyx, bizim ölkəmizdə cahilli, əqidə məsələlərində insan müxalif əməl işlətsə, üzürlüdürmü? Devam məfi bilədilə nəam deyir. Amma bizim ölkəmizdə bəli deyir. İordaniyada. Və sonra izah edir. Deyir ki, Saudiyyə məsələsini izah eləyəndən sonra deyir ki, o ki, qaldı deyir Misrə, İordaniyaya, Suriyaya, bu kimi ərəb ölkələrinə deyir. Bu kimi ərəb ölkələrində deyir ki, bir başa deyir, bir mənalıdır ki, cahili üzürüdür deyir. Orada deyir, onun üçün üzürüdür ki, bir mənalı, oradakı kimi təvhid inkişar olmayıb deyir. Müxtəlif əqidələr var, alimlər müxtəlif mənhəcdədirlər, müxtəlif əqidədədirlər. Hamısı bir mənalı Saudiyyə kimi dəvət gedmir orada. Belə ölkələrdə deyir, cahillik üzürüdür deyir. Və orada deyir, küfrul iyarat adı verib, müsəlmanları İslamdan çağırmaq olmaz deyir. Və sonra izah eləyir. O ki, qalıb obisi İslam ölkələrində, hansı ki, azan eşidilir orada, namazlar qılınır orada və İslamın şuarları tətbiq olunur. Orada deyir, cahil olmaqları, insanların cahil olmaqları
onlar üçün üzürlüdür deyir. Yəni şeyx təfsilatından izah eləyir. Harda üzürlüdür, harda yox. Ona görə üzürlü də, yəni bu məsələ, yəni küfrün əyarat, üz döndərmə küfrü birbaşa əlaqəlidir. Tohid, əqidə məsələlərində cahilliyin üzürlü olub olmamasından. Onu istəyirəm deyəm ki, yəni küfrün əyarat, üz döndərmə küfrünü təyin eləmə insanlarda ağırdır. Mütləq gəlib soruşmalısan sən. Ondan ki, bir-bir o küfrün əyarat olsa, onda çıxır İslamı. Bəyəm sən gedib hamısından soruşmursan ki, bəyəm biz burada olmuruq ki, biz tanımırıq bu milləti. Təhlükədir bu. Qardaşlar, olmaz eləmək belə. Və bəzən soruşurlar, mən çox təəssüflərim, vallahi. Ona görə ehtiyac oldu deyə qeyd edirəm. Böyük alimlər, böyük alimlərdən soruşmaq lazımdır. Əksəriyyəti sağdır. Yəni, sən öz başına çıxıb burada haradasa künclərdə, dibdə zaxta dəvət eləməklə deyil. Məsələ gələ düzgün öyrənilsin, düzgün çatdırılsın. Əgər sənin kimisə qabiliyyəti yoxdursa, kimisə fəhmi çatmırsa, saxlasın özündə, yaymasın. Allah da olan dinidir. Ehtiyatda olma lazımdır. Və Şeyx Albani bu cür izah edir, qardaşlar. Hansı yerlərdə ola bilər? Demir, əqidə məsələlərində üzrüdür, şov. Və izah edir, deyir ki, bəzi hallarda ola bilər, bəzi hallarda ola bilməz. Vallahi deyir, Saudi, Suriya kimi, Misir kimi, oradan ekib ölkələrdədir, üzrüdür, deyir. Hansı ki, İslam, oranın İslamına baxın, bizim İslamımıza. Orada üzrüdürsə, bizdə minbə ulə ulə. Daha da bizdə üzrü olmalıdır ki, bizdə bax şey zəifdir, cahiliyyətdir. Sən burada, bir də ki, deyirlər, şübhələrdən deyir, burada alimlər var deyir. Alimlər də qutardı deyir, bizdə hamısı artıq üzrü zadı yoxdur deyir, çıxılayız İslamdan. Bu da səfih deyir aranızda, qardaş, avam. Alim var. Kimini nəzər tutsan alim? Bizim Mədinə şualarının, hansı qutarıb hüqum verirsin? 20 nəfər, 25 nəfər. Əhali mənim eşidib ki, onları. Kim eşidib ki, əhali millət misal üçün filan kəs universitetdə oxuyub? Eşidim bilə, qardaş. 10% eşidib, eşidim, Allah bilir. Yəni, sən burada alim var, qutardı. Üzr zədə yoxdur burada. Belə şey yoxdur. Belə şey yoxdur. Aydındır. Ola bilər. Necə Şeyx Albani deyir, Saudiyyə kimi ölkələrdə. Alimlər var, gecə gündüz təbliğ olunur dəvət. Gecə və gündüz eşidirsən ki, Rəhman ərşə istiva eləyib, yəni deyirsən ki, orada istiva İstavul məhəlləsindadır. Batdun orada. Bundan gerir söhbət. Bizdə eşidirlər bunu. Harada eşidirlər? Radyoda eşidirlər, televizyada eşidirlər, harada eşidirlər? Eşidmirlər. Cahiliyyətdir. Belə ölkələrdə, belə məsələlərdə təfsilatlar var, qardaş. Təfsilatlar var, ona görə məsələləri düzgün başa düşmək lazımdır. Allahın məqasidi şəriyyə var, məqasidi şəriyyət İsləmiyyə var. Bunu bilmək lazımdır. Hətta azmayasan. Belə olsaydı, onda hamı elə razı ilə danışardı, elə qutarardı söhbət. İslam dininin məqsədi var, qardaşlar. Məqsədi düzgün başa düşüb, hökmləri düzgün yerinə qoymaq lazımdır. Əks halda cahilsən. Və Allah subhanəhu və tealə vallahi belə məsələləri, belə incəlikləri öz istədiyi qullarına çatdırır, öyrədir. Və Allah taala kimə xeyir istəyir, necə sələflər deyir, kimə xeyir istəyirsə onun ətrafını əhlüsünnə vəl cəmaə ehtiqadında olanlardan edir. Onun əhlüsünnə vəl cəmaə alimindən dərs almağa müvəffəq edir. Əks halda da kimə şər istəyirsə, kimə xeyir istəmirsə, zərər istəyirsə onun ətrafını bidə təhlil edir və beləliklə də azır insan. Və bizdə ehtiyac yoxdur müstəqil fikirlərə ayrılmağa. Bizdə elhamdülillah tələbələrimiz var, məsləhətləşmək lazımdır, tələsmək olmaz. Yəni, bir mənalı danışmaq olmaz, qardaşlar. Həmişə bir mənalı danışmaqdan çəkinin, araşdırın, bəlkə bir ikinci mənası da var, bəlkə bir ikinci tərəf də var. Elə danışıb belə deyib qutarmaq olmaz. Vallahi bu dediyim şey Hüseymin də deyir. İslamın böyük alimidir. Zahirən deyir, İslam özünün nisbət edir insan İslam'a. Müsəlmanlığa nisbət edir, yaşayır, İslam ölkəsi. Vallahi deyir, küfür etsə, ehtiqat etsə, müsəlman müamiləsi aparıq ondan deyir. Yəni, bu tərəf də var. Aydındır. Yəni, hansı alim misal üçün danışırsa, hansı alim, biz hörmət edirik alimlərə, hörmət edirik.
Vəla üçün, yəni, bir tərəfli danışmaq olmaz. Heç vaxt. Nəinki bu məsələlərdə? Bütün dini məsələlərdə insaflı olmaq lazımdır. Bir tərəfli danışmaqdan çəkinmək lazımdır. Çünki din sənin haqqını deyildi. Dini olduğu kimi çatdırmalısın. Olduğu kimi. Nəfsi istəklərlə yox. Və bu ciddi məsələlər olduğu üçün qeyd elədim və Allah Taala işi faydalanlardan etsin. Həmçinin Allah Taala istəyirəm ki, bizi İslam dinini, əhkamlarını düzgün başa düşənlərdən etsin və bizi İslam dininə sabit etsin. Amin. Allah razı olsun.